Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Her birinizi hoş gördük aziz dinleyicilerimiz. Bugünkü tefsir dersimizde sizinle Kur'an-ı Kerim'in son iki suresi olan Felek ve Nas surelerinin tefsirine nazar salacağız. Felek ve Nas sureleri ikisi birlikte müevvizeteyn, yani iki sığınılan manasında adlandırılır hemçinin. Müevvizeteyn ne demektir? Yani bu iki sure her cür bela, musibet, nazar, kimi menfi şer işlere karşı bir müminin bunları okuyarak korunması bundan ümit edilir inşallah. Müevvizeteyn sureleri olan Felek ve Nas sureleri Mekke'de nazil olmuştur. Bazı rivayetlere göre Medine'de nazil olmuştur. Ancak surelerin üslubuna baktıkta kısa ve seciyye üslubunda olduğu için bunların Mekke'de nazil olduğu görüşü daha güçlüdür. Surelerin sebebi nüzuluna baktıkta Bukhari ve Müslim'de de ehad haber olarak qeyd olunan bir rivayet vardır. Birçok müfessir bunu öz tefsirinde de qeyd etmiştir ki Yahudi bir Labid ibn Asam adlı bir şəxs Hazreti Peygamberimize pisliği etmək istəyir. Buna görə də Peygamberimizin yanında xidmətçi olarak işləyən Yahudi bu bir uşağı tovlayarak deyir ki, Hazreti Peygamberin saçından bir neçə tel və darağından gətirsin. Onları gətirərək və bir ipə düyümlər ataraq müəyyən əməllər edərək bunu bir su quyusuna atır. Və burada onun qızları da iştirak edirdi. Və bundan sonra Hazreti Peygamberimiz narahat olur, bəzi işləri görmədiyi halda gördüyünü zənn edir. Bəzi rəvayətlərə görə bu narahatçılığı 3 gün, bəzi rəvayətlərə görə 6 ay davam etmişdir. Və bunun nəhayətində Hazreti Cəbrail Fələq və Nas surələrini Peygamberimizə vəhy edərək bunları oxuyub məhz bundan xilas olacağını söyləyir və Peygamberimiz də bu şəkildə bu əməldən, bu cadudan qurtulur. Ancaq təbii ki, bəzi təfsirçilər bu xəbərin mütəvatir olmadığını, əhəd xəbər olduğunu qeyd edərək bunun Peygamberin peyğəmbərliyi ilə uyğunlaşmadığı üçün bunu qəbul etməmişlər, bu səbəbin üzvünü qəbul etməmişlər. Ancaq yenə də həmçinin Hazreti Peygamberimiz bir sahabəsinə deyir ki, bu gecə çox gözəl iki surə nazil oldu və bunların Fələq və Nas surələri olduğunu qeyd etmişdir. Həmçinin sahabələrinə də Fələq və Nas surələri ilə qorunmağı Peygamberimiz tövsiyə etmişdir. İndi isə gəlin bu iki surənin təfsirinə nəzər salaq. Birinci olaraq Fələq surəsi. Fələq surəyə ad olaraq verilmişdir. Surənin birinci ayəsində yer alır çünki sübh çağı deməkdir. Həmçinin fələq sözü bir şeyin yarılması, toxumun cücərməsi üçün yarılması mənalarına da gəlir. Sübh çağı da qaranlığı yararaq aydınlığın ortaya çıxması mənasında ərəb dilində işlədilir. Bismillahirrahmanirrahim. Qul əuzu bi rabbil fələq. De ki, sığınıram fələqin Rəbbinə, yəni sübh çağının Rəbbinə sığınıram. Həmçinin burada insanların yaradılması, kainatın yaradılmasının da fələq ilə ifadə edildiyini qeyd edən təfsirçilər vardır. Növbəti ayətə baxdıqda bu sığınmanın davam etdiyini görürük. İkinci ayətdə min şərrimə xaləq buyurulur. Yəni, yaratdıqlarının şərrindən də Allaha, Rəbbimizə, Allaha sığınıram söylə deyə əmr olunur.
Yani tabii ki hayrı da şerri de Allah yaratmıştır. Ancak onların istifadesi cüz-i iradeye terk olunmuştur. Bu şer işler insanlardan da gelebilir, hayvanlardan da, şeytanlardan da, cinlerden de olabilir. Bütün bu şerlere karşı insanın Rabbine sığınması emrolunur. وَمِنْ شَرِّ غَاسِقٍ اِذَا وَقَبْ Ve karalmakta olan gecenin şerrinden de Allah'a sığınıram diye cümlenin devamı gelir. Ne üçün məhz burada gecenin şerri qeyd olunur? Çünkü bütün pis əməllərin əksəriyyəti gecə baş verir. Təfsirçi Fəxrəddin Razi qeyd edər ki, bütün quldurluqlar, yanğınlar, vəhşi heyvanların hücumları, həşəratların ortaya çıxıb insana zərər verməsi daha çox gecə baş verir. Həmçinin tibbə də məlumdur ki, bir çox xəstəliklər gecə daha çox zühur edər. İnsan sakitləşdiyi üçün gecə vaxtı hərarəti qalxar, boğaz ağrıları, öskürəyi və s. və yaxud bir çox ölüm halları gecələr baş verir. Bu da Uca Allahın işarə etdiyi gecənin şərridir. Bütün bunlardan Allah'a sığınmamız tövsiye olunur. Növbəti ayette buyurulur ki, وَمِنْ شَرِّ النَّفَّاسَاتِ فِي الْعُقَدِ Neffasat, üfürükçü kadınlar demektir. Uqad ise aqdun sözünün cəmidir ve düğümler demektir. Burada düğümlere üfüren kadınların şerrinden mənasında, yani onların şerrinden Allah'a sığınıram mənası verilir. Cahiliye dövründe bir çox cadugarlar kadınlar olurdu ve bu kadınlar müəyyən iplere düğümler atarak, bir şeyler okuyarak, üfürerek insanlara cadu edirdiler. Veyahut onları cadu ettiklerini iddia edirdiler. Bazı tefsirçiler aslında cadu yok, cadugarlıkla meşgul olanlardan uzak olmağın, onların yalandan insanları aldattığını, buna göre de onların bu kimi şerlerinden uzak olmak gerektiğini qeyd etmişler. Həmçinin səbəb nüzulda qeyd etdiyimiz Ləbid bin Asam'ın da kızları cadugarlıqla məşğul idi və əksəriyyətlə bu işlərlə məşğul olanlar qadınlar olduğu üçün burada qadın cinsində bir isim işlədilmişdir. Amma buranındakı qeyd olunan məna istər qadın, istər kişi olsun, bütün bu pis əməllərlə məşğul olanların şərrindən Allaha sığınılması ifadə edilir. Həmçinin bu kimi işlər qınanır. Və surənin son ayəsində buyurulur ki, və min şərri hasidin izə həsəd. Yəni həsəd edənin şərrindən də Allaha sığınıram de. Həsədə ərəb dilində bir kimsəyə paxıllıq etməsi, həsəd etməsi mənasına gəlir və həmçinin burada ona nəzər etməsi də burada şamil edilir. Yəni həsədçi həmçinin bir başqasına həsəd apardığı üçün nəzər edir. Buna görə bu surənin həmçinin göz dəyməsinə, nəzərə qarşı da bir qoruyucu surə olduğu qeyd olunur. Yəni bir möminin başqa bir möminin əlindəki hər hansı bir nemətə paxıllıq etməsi, həsəd etməsi ona yaraşmaz. Həmçinin ayətdə bu kimi əməllər də qınanır. İndi isə növbəti Nas surəsinə nəzər yetirək. Fələq surəsindən sonra nazil olan Nas surəsi insanlar mənasına gəlir surənin adı. Çünki surənin hər bir ayəti Ən-Nas, insanlar sözü ilə bitir. Yenə burada da Həzrət Peyğəmbərə əmr olunur ayətin başında. Bismillahirrahmanirrahim. Qul əuzu bi rabbin-nas. De ki, insanların Rəbbinə sığınıram. Burada bütün insanların Rəbbinin, ilahının Allah olduğuna işarə vardır. Həmçinin insanların şər əməllərinin ola biləcəyi ehtimalına qarşı insanların Rəbbinə sığınılması əmr edilir. Daha sonraki ayətdə yenə Uca Allahın sifətlərin ilə sığınma gerçəkləşir. Məlikin-nəs, yəni insanların malikinə, sahibinə sığınıram
de diye emrolunur. Üçüncü ayette ise yine ilahin nas, insanların ilahına sığınırım de diye emrolunur. Yani burada Yüce Allah'ın sifatleri arka arkaya sıralanmakla aslında Allah'ın insanlar üzerindeki hakimiyeti vurgulanır. Yani Allah hem insanların Rabbidir, ilahıdır, hakimi, onların malikidir. Yani onların her şeylerine sahiptir. Ve dördüncü ayette buyrulur ki مِنْ شَرِّ الْوَسْوَاسِ الْخَنَّاسِ. Hemçinin de ki yani اَعُوذُ مِنْ شَرِّ الْوَسْوَاسِ الْخَنَّاسِ manasına gelir bu. Yani vesvese verip kaçan kimsenin şerrinden Allah'a sığınırım de. Hannes şeytanın bir sıfatıdır. Yani fırsatçı demektir. Vesves, vesvese veren kimsedir. Bu insan olabilir, şeytan olabilir. Hannes ise fırsatçıdır. Böyle tefsir edilir ki şeytanlar insan boş Allah'tan uzak bir halde olduğu zaman yakınlaşar, ona vesvese verer. Ancak o Allah'ı zikrettiği zaman derhal kaçar. Ve yine Allah'ı unuttuğu zaman tekrar insana yakınlaşıp vesvese verer. Buna göre de hannes sıfatıyla sıfatlendirilmiştir. Beşinci ayette اَلَّذ۪ي يُوَسْوِسُ ف۪ي صُدُورِ النَّاسِ buyrulur. Yani hemin bu vesvese veren şeytan ne eder? İnsanların sinelerine vesvese verer. Tabii ki sadrun sine demektir Arap dilinde, sudur cem şeklidir. Ancak tefsirlerde burada bir kinayeli üslup olduğu kaydedilir ki böyle ki sine ile sinenin içindeki kalp nazarda tutulur. Birçok Kur'an ayetinde de yine sadır sözü kalp manasında işledilmiştir. Çünkü şeytanlar insanların kalbine, aklına, beynine menfi fikirleri telgin ederler. مِنَ الْجِنَّةِ وَالنَّاسِ O hem cinlerdendir hem insanlardandır. Yani burada şeytanın bir hususiyeti kaydedilir. Şeytan sadece cinlerden olmur. Şeytan hemşinin insanlardan da olabilir. Çünkü cinlerden olan iblis Allah'a karşı gelmiş ve onun nesli şeytan olarak adlandırılmıştır ki bunlar insanlara pisliği ederler. Hemşinin insanların içinde de şeytanlar vardır ki onlar da insanlara pisliği ederler. Onları hak yoldan azdırarlar. Onlara pis fikirleri telgin edenler. Yüce Allah böyle insanları da şeytan olarak adlandırmıştır. Şatane, Arap dilinde şeytan sözünün kökü uzak olmak demektir. Hak'tan uzaklaştırmak manasında şeytan değilmiştir. Yani insanlara menfi tesir veren, onları Hak'tan uzaklaştıran her cür canlıya şeytan değilmiştir. Tefsirlerde hayvanlardan, insanlardan ve cinlerden şeytanlar olabileceği kaydedilir. Yüce Allah bütün bunlardan sığınmak için sırf Allah'a yönelmeyi bize tövsiye eder. Yani bu iki sure bir mümin için bir nev bir silahtır şeytanlara, pis insanlara, nezere karşı ki bunların hem namazlarda okunması, hem yatmazdan evvel okunması veyahut daim bunların sosyal hayatta okunması Peygamberimiz tarafından da tövsiye olunur. Bununla da bu iki surenin tefsirini yekunlaştırırız. Dikkatinize göre sağ olun.